Hoş gördük sizleri. Mən Nali Axundova. Hədəf nəşirləri Cəbir Həndəsə, Riyaziyyat, Uçmaca, Mücün Nəşirləri Riyaziyyat 1 kitabının müəllifiyəm. Erbakademi.az online imtihan mərkəzinin rəhbəriyəm. Bugün sizlərlə abituriyentlərə dəstək üçün çox üzrlər, onların səhti və həcmi mövzusuna aid məsələ həllərinin izahlarını paylaşacağım. Amma ilk öncə sizinlə belə bir uğurumu paylaşmaq istəyirəm, belə bir işimi paylaşmaq istəyirəm. Riyaziyyat 1 öyrədici və mobil tətbiq ki, bu Riyaziyyat 1 məktəbə qədər və birinci sinif şagirdləri üçün nəzərdə tutulub, oyun əsaslı öyrənmədir. Erbakademi.az saytında və eyni zamanda Androidlər və iOS-lar üçün Play Market-də və Apple Store-də yerləşdirilib. Tətbiqi istər Erbakademi.az saytından kompüterinizə, istər də həmin tətbiqləri Play Market-dən, Apple Store-dən telefonlarınıza yükləyib, şagirdlərinizi və övladlarınıza riyaziyyatı sevdirə bilərsiniz. Bu tətbiq bütün proqramı əhatə eləyir, məktəb proqramı ilə tam təchiz olunubdur və bu tətbiq vasitəsilə müəllimlər dərslərini axıcı, keyfiyyətli, öyrədici qura bilərlər. Valideynlər övladlarına riyaziyyatı bu tətbiq vasitəsilə sevdirə bilərlər, çünki oyun əsaslı öyrənmədir. Getdik çox izlər mövzumuza. Yəni, ilk öncə belə bir sualla tanış olaq. Düzgün ön bucaqlı piramidanın tam səthinin sahəsi onun oturacağının sahəsindən 4 dəfə böyükdür. Piramidanın oturacağındakı 200-lü bucağı tapın. Baxın, düzgün ön bucaqlı piramida və oturacaqdakı 200-lü bucaq söhbəti vardırsa, S oturacaq bərabərdə S-yan vurulsun, kosinus bir alfa düsturu ağla gəlməlidir. Bu düsturu nə zaman tətbiq edirik? Düzgün piramida sözü deyilsə, oturacaqdakı 200-lü bucaqlar bərabərdə sözü işlənsə, yan üzün oturacaq müstəvsi ilə əmələ gətirdiyi bucaqlar eynidə sözü işlənsə, apofemlər oturacaqla bucaq əmələ gətirir, bu söz işlənsə, apofemlər bərabərdə sözü işlənsə, onda həmin bu düstur ağlınıza gəlsin, S oturacaq bərabər eksiyan vurulsun, kosinus alfa. Buradakı alfa həmin bu oturacaqdakı 200-lü bucaqdır. Piramidanın tam səthinin sahəsi S tam deyir. Oturacağının sahəsindən 4 dəfə böyükdür. Düsturu isyan üzərinə gəl, S oturacaqdır. Bərabərdir 4 S oturacaq. Onda isyan bərabərdir 3 S oturacaq. İsyan bərabərdir 3 vurulsun. Baxın, S oturacağı yerdə həmin bu ifadəni yazıram. İsyan vurulsun. Kosinus alfa. Onda sağ solda bu esyanlar gedəndə kosinus alfa bərabərdir. Bir 3 ilə 1-imiz qalır. Alfa da bərabərdir. Arkosinus 3-də 1. Və az öncə dediyim o cümlələri yaddan çıxarmırsınız. Hansı cümlə işlənsə sizə, baxın bu S oturacaq bərabər esyan vur kosinus alfa düsturu ağlınıza gəlməlidir. Deyilsə, oturacaqdakı 200-lü bucaqlar bərabərdir. Deyilsə, oturacaq düzgün. Hansı söz deyilsə, ağlınıza gələcək. S oturacaq bərabər isyan vurulsun kosinus alfa. Oturacaqdakı 200-lü bucaqlar bərabərdir. Düzgün ön bucaqlı piramida deyilsə, yan üzün oturacaq müstəvsi ilə əmələ gətirdiyi bucaqlar eynidir, apofemlər eynidir. Belə bir sözlərdə bu düsturu ağlınıza gəlsin. Əgər ki, bunun tətbiqinə burada imkan varsa, həmin düstur vasitəsilə məsələni həll edəcəksiniz. Və yaxud da ki, belə bir məsələdə az öncə dediyim düsturu tətbiq etmək olar. Piramidanın oturacağının sahəsi S oturacaq bərabərdə 15 kökdü 3-dür. Bütün yan üzlər oturacaq müstəvsi ilə 60 dərəcəli bucaq əmələ gətirir. Demək, oturacaqdakı 200-lü bucaqlar bərabərdir. Yan səthinin sahəsin S oturacaq bərabərdir. Esyan vurulsun kosinus alfa. S oturacaq 15 kökdü 3-dür. Bərabərdir. Esyan vurulsun kosinus 60 dərəcə. Kosinus 60 dərəcədə 2-də 1 alır. Onda esyan da bərabər çarpaz vursaq 30 kök altında 3-dür. B variantı. Belə bir tapşırığa baxaq. Üç bucaqlı piramidanın yan tilləri cüt-cüt perpendikulyar olmaqla 7-8-9-a bərabərdir. Piramidanın həcmini tapın.
Əgər üçbucaqlı piramidanın yan tilləri qarşılıqlı perpendikulyardırsa, onun həcmi həmin o tillərin hasili bölünsün 6 düsturu ilə hesablanır. Yəni, baxın, bu tillər qarşılıqlı perpendikulyardır. Biri olsun A, biri olsun B, biri olsun C. Qısa düsturu yadda saxlayın. Üçbucaqlı piramidanın yan tilləri qarşılıqlı perpendikulyardırsa, yan səthinin sahəsini soruşsa, həmin o AB plus, BC plus, AC bölünsün 2, həcmi soruşulsa, ABC böl 6 düsturu ilə hesablanır. Yəni, V bərabərdir 7 vurulsun 8 vur 9, bölünsün 6, ixtisar aparaq 6, 3-ə 2, 9, 3-ə 3 dəfə, həmin bu 2 ilə 8 ixtisar getsin 4 dəfə cavabımız 84-dür D variantı. Kubun tilini 3 dəfə artırdıqda tam səthi 192 kvadrat santimetr artarsa, verilən kubun həcmini tapın. Kubun tili əgər A-dırsa, onda belə çıxır ki, tam səthinin sahəsi 6A kvadrat, düzdürmü? Tilini 3 dəfə artırdıqda 3A olanda, baxın, gətirin burada A kvadratın yerinə, həmin bu 3A-nı yazın. Olur 9A kvadrat, bir dənə də 6-ya vuranda 54A kvadratı. Verilən kubun həcmini deyir, tapın. Və tam səthi 192 artar. Əvvəlcə nə idisə, üstünə 192 gəlsə 54A kvadratı olacaqdır. 6A kvadratı üzərinə gəldi 192, bərabərdə 54A kvadratıdırsa. Onda 48A kvadratı bərabərdə 192, onda A kvadratı bərabərdə 4. Hər iki tərəfdən kök alsaq, ayımız 2-dir. Bizdən də soruşur həcmin və bərabər A kubu ilə hesablasaq, 2. Cavabımız 8-dir. C variantı. Belə bir məsələyə baxaq. Yan üzlər oturacaq müstəvisi ilə eyni bucağı əmələ gətirən piramidanın oturacağının tərəfləri 20, 20, 24-dür. Bərabər yanlı 3 bucaqdır. Yan üzlünün hündürlüyü, yəni söhbət gedir apofemindən. Apofemi bizə verilib. Gəlin, belə bir fərqli bir səhifədə deyəcəm bu haqda məlumat. Belə bir piramidalara diqqət yetirin. Baxın, məsələnin şərti bizə ipucu verir ki, necə bir üçbucaq üzərində işlər? İndi deyəcəyim, üçbucaqlar bunlardır. Baxın, piramida da demək olar ki, çox vaxt cəmi 2 dənə üçbucaq üstündə işlənilir. Bir, verilən, baxın, belə bir üçbucaq. İndi rəngləyəcəm onu. Bir olsun, tutaq ki, bu, sarı üçbucaq. Bir də olsun, həmin bu, rəngləyə bilsəm, yaşıl. Eyni qayda ilə bir işləndir. İndi bunlar haqqında detaylı məlumat verəcəm sizə ki, məsələdə hansı sözlər deyilsə, sarı, hansı sözlər deyilsə, yaşıl üçbucaq üzərində işlənilir. Biri də olsun bunu da rəngləyək, bu da olsun sarı və eyni qaydada diqqət etdirəm. Mən çəkdikcə ki, bir apofemlə aparıb birləşdirirəm, belə bir, bir də eyni zamanda tillə gətirib birləşdirirəm. Apofemlə birləşdirdiyimi yerlərə birləşəcək. Tillə birləşdirdiyimiz böyük yerlə birləşəcək. Tutaq ki, işlənilir ancaq düzgünlərdə. Tutaq ki, düzgündür də bu figur. Bərabər tərəfdə üç bucaqdır. Bu kvadratımızdır. Bu da düzgün altı bucaqlımızdır. Əgər məsələnin şərtində yan tilin oturacaq müstəvisi ilə əmələ gətirdiyi bucaq söhbəti deyəndə, baxın, həmin bu alfa. Bu alfa, bu L olsun. Bu L-dir, bu alfadır. Həmin bu alfa yan tilin oturacaq müstəvisi ilə əmələ gətirdiyi bucaqdır. Əgər məsələnin şərtində deyilsə yan til. Yan tilin oturacaq müstəvisi ilə əmələ gətirdiyi bucaq, onda L, böyük yer, böyük H. Baxın, bu üçlü üzərində işləyəsiniz. Yox, əgər deyilsə ki, oturacağındakı iki yüzlü bucaq, həmin bu beta bucağı, buradakı bu beta bucağı, buradakı bu beta bucağı, apofem, kiçik yer, kiçik H. Burada apofemdir, bu kiçik yerdir, burada böyük yerdir, bu H'dir, bu kiçik yerdir, bu böyük yerdir, H'dir. Bu da apofemdir. Oturacaqdakı iki yüzlü bucaq söhbəti varsa, kiçik yer, H, eyni zamanda böyük H'ın, bu üçlüyün üzərində işləyəsiniz. Yox, oturacaqdakı iki yüzlü bucaq yox da, yantilin oturacaq müstəvisi ilə əmələ gətirdiyi bucaq deyəndə, baxın, bu üçlüyün üzərində işləyəsiniz. Ya sarıda, ya yaşılda. Onu bir neçə dəfə videonu geriyə çəkin. Qulaq asın o cümləyə ki, hansı sözlər işlənsə,
L, böyük yer, böyük H. Hansı sözler işləyənsə, kiçik yer, apofem, böyük H üzərində işləyəcək. Əgər oturacaqdakı küzlü bucaqlar bərabər də sözü işlənsə, yenə bu yaşlı üç bucaq üzərində işləniləcək. Deyilsə ki, tillər bir-birinə bərabərdir. Misal üçün, düz bucaqlı ola bilər. Oturacağı düz bucaqlı olan piramidanın tilləri bir-birinə bərabərdir. Til söhbəti varsa da sarı üç bucaq üzərində işləniləcək. İndi baxaq bu məsələmizə. Şərtdə bizə deyir ki, yan üzün hündürlüyü 10'dur. Yan üzləri oturacaq müstəvisi ilə eyni bucağına gətirir. Yəni söhbət gedir həmin bu. MO kiçik yer rol oynayır. Bizdən soruşulur piramidanın özünün hündürlüyünü tapın. Bizə verilənlər oturacağın tərəflərdir, soruşulan hündürlükdür. Onda mən yeri tapmalıyam, kiçik yeri. Kiçik yer üç bucaqda bu deyilmi? İkiz bölünsün, A üstə gəl, B üstə gəl, C. Bunun üçün bir kənarda bucağı çəkirəm, 20-dir, 20-dir, 24-dür. A-dır, B-dir, C-dir. B tepəsindən hündürlük endirsəm, o yarı bölünür, 12-12. Buradan H-ı tapıram. Baxın, belə bir üç bucağa Pifagor teoremini tətbiq edib H-ı tapa bilərsiniz. H 1 deyək. Çünki bu H-la o H qarışmasın. Üç bucağın hündürlüyü Pifagor teoreminə görə 20-nin kvadratı çıxılsın, 12-nin kvadratı. Bu da 400 çıxılsın. 144. Bu da 256. Yəni 16-dır. Üç bucağın sahasını tapırıq. Tərəf o tərəfə çəkilmiş hündürlük yasinin yarısı. Tərəf 24-dür. O tərəfə çəkilmiş hündürlük 16-dır. Bölü 2. 2 ilə də ixtisar aparıram 16-nı. 8. Cavabımız olur 192. İndi kiçik yeri araşdırıram. 2S bölünsün. A üstə gəl, B üstə gəl, C. Yəni 2 vur 192 bölünsün. 20 üzərinə gəl, 20 üzərinə gəl, 24. 2 vur 192 bölünsün 64. 64 ilə ixtisar aparsaq 192-ni. Burada biri 3-ümüz qalır. Cavabımız 6. Əgər R 6-dırsa, yenə bu yaşıl üç bucağa Pifagoru tətbiq edib H-ı tapırıq. Yəni S M-in kvadratı çıxılsın S 10-un kvadratı. Yəni 10-un kvadratı çıx 6-nın kvadratı. Kök 6-da 100 çıxılsın 36, kökdə 64. Cavabımız 8-dir. C variantı. Belə bir məsələyə baxaq. Hündürlüyü haş olan düz paralelepipedin oturacağı rombdur. Diagonallardan biri oturacaqla 30, digəri 45 dərəcəli bucağını da gətirir. Belə bir şəkil forması çəkirik ki, biri 30, biri 45 dərəcəli bucağını da gətirir. Bir işləyirik belə bir üç bucağın üzərində. Bir də işləyəcəyik belə bir üç bucağın üzərində. Biri 30, digəri 45 dərəcəli bucağını da gətirir. Paralelepipedin həcmini tapın. Hündürlük də verilib H-da. Birinci ağlınıza gətirirsiniz paralelepipedin həcmi. S oturacaq vur H-dır. Oturacaq rombdur. Rombun müxtəlif sahə düsturları var. D1-də 2 bölü 2. A kvadratda sinus alfa. Və yaxud da tərəf tərəfə çəkilmiş hündürlüyü ilə hesablaya bilərik. Hansı bizə səmərəlidir? Əlbəttə ki, D1-də 2 bölünsün. 2. D1, D2 böl. 2 vurulsun. Hündürlüyə də H yazacaq. Gəlin, sarı üç bucaqda BD-ni araşdıraq. BD bir diagonal rol oynayır. Əgər sarı üç bucaq üçün oturacaq kiçik bucaq 45-dirsə, yuxarıda 45-dir. Növünə görə bərabər yanlı düz bucaqlı üç bucaqdır. BB1 elə BD-yə bərabərdir. Elə o da H-dır. Sonra baxırıq, yaşılı üç bucaq üçün. Yaşılı üç bucaqda aşağı bucaq 30-dursa, onda yuxardakı 60-dır. 30-un qarşısındakı katet CC1 H-dırsa, 60-ın qarşısı həmin bu AC digər katetin kökdə 3 mislinə bərabərdir. Yəni AC D2-dir. Yəni H kökdə 3-dür. Gətirib düsturda yerinə yazaq. V bərabərdir. H vurulsun. H kökdə 3 bölü 2 vurulsun H. O da eləyir H kubu kök altında 3 bölünsün. 2. Cavabımız A variantı. Belə bir məsələyə. Düzgün üç bucaqlı prizmanın üstə oturacağının təpələrindən biri və altı oturacağının tərəflərinin orta nöqtələri, piramidanın təpə nöqtələrdir. Baxın, belə bir
piramidadır. Bunu bu cür birləşdirsək, bu da oturacaq, formalaşdıracaq. Birebir piramidadır. Bizdən tələb olunan prizma və piramidanın həcmləri nisbətini tapın. V prizma bölünsün V piramida. Diqqət yetirin, prizma ilə piramidanın hündürlükləri ikisi də ortaqdır. Həm prizmanın hündürlüyüdür, AA1 eyni zamanda piramidanın hündürlüyüdür. Prizmanın həcmi S oturacaq vur H-dır. Piramidanın həcmi 3-də 1 S oturacaq piramida yazıram. Çünki oturacaqlar fərqlidir, amma hündürlükləri eynidir. H-lar ixtisar gedir. İndi diqqət yetirin. Bu üç bucağın sahası, rəngləyə bilsəm, piramidanın oturacağının sahası, prizmanın oturacağının sahasının 4-dən 1-idir. Nəyə görə? Üç bucağın orta nöqtələrini birləşdirdikdə əmələ gələn 4 üç bucağın sahasının 4-ü də bir-birinə bərabərdir və ümumi sahanın 4-dən 1-idir. Yəni, aşağıdakı piramidanın oturacağının sahası yuxarıdakı S oturacağının 4-dən 1-idir. S oturacaq bölünsün 3-də 1 vur 4-də 1 S oturacaq. S oturacaqlar ixtisar gedir, qalır. 1 bölü 12-də 1 cavabımız 12-nin 1-i olan nisbəti. Yəni, həmin bu təpə nöqtəsi A1-də yox da, tutaq ki, medianların kəsişmə nöqtəsində olsaydı qayda yenə eyni idi. Düzgün dörd bucaqlı kəsik piramidanın oturacağının tərəfləri 1-6, digər 10-du. Piramidanın hündürlüyü verilibdir. 2 kök altında 2-dir. Bizdən tələb olunan tam səthinin sahasının tapılmasıdır. Tam səthinin sahası S tam, bərabərdir S üst. Üzərinə gəl S alt. Üzərinə gəl S yan. Üst və alt oturacaqlar kvadrat olduğundan sahası A kvadratı ilə tapılacaqdır. Yəni, yuxarının sahası 36, aşağında sahası 100 olacaq. Bərabərdir. Yuxarı 36, aşağının sahası 10-un kvadratı 100. Geriyə qaldı bir dənə S yan. İsyanı necə tapacaq? Düsturumuz 2-də 1, P üst. Üzərinə gəl, P alt. Bir də vurulsun, apofem. Demək, bizə məşğul olan burada bir dənə apofemdir. Yoxsa 36 ilə 100-ü toplayacaq. 136, üzərinə gəl. Yuxarının perimetri tərəf 6-dırsa 24 olacaq. Aşağının perimetri tərəf 10-dırsa 4-də vuranda 40 olacaq. Bir düsturumuzun 2-də 1-i var. Bir də bizim apofemi tapmağımız lazımdır. Apofemi tapmaq üçün, baxın, O1 və O'dan yuxarı və aşağı oturacaqların çəkmiş çevrələrin radiuslarını çəkirik. O1, K1 ilə OK kiçik yerlərdir. Yuxarı və aşağı oturacaqların daxili çəkmiş çevrələrin radiusları. Kvadratın daxili çəkmiş çevrənin radiusu tərəfinin yarısına bərabərdir. Yəni, O1, K1, 6-nın yarısı 3-dür. OK-da 10-un yarısı, yəni 5-dir. Yuxarı 3, aşağı 5-dir. K1-dən belə bir perpendikulyarı endirərik. Tutaq ki, bura N olsun. O1, K1 necə ki 3-dür, o N də 3-dür. Geriyə NK-nın payına qaldı mı 2? Baxın, belə bir ştrixlədiyim 3 bucağa Pifaqoru tətbiq edib H-ı tapacaq. Çünki K1-N elə O1, O deməkdir. Yəni 2 kökdə 2-dir. Gəlin buradan K1, K-nı tapaq. Kök altında 2 kökdə 2-nin kvadratı plus 2-nin kvadratı. Yəni kökdə 8 üzərinə gəl 4. O da etdi kökdə 12. Yəni 2 kök altında 3. Gətir burada yerinə yazaq. 2-lər getdi mi? Biri nə qaldı? 136 üzərinə gəl 64 kökdə 3. Çox olsa burada 8-i çıxaracaq mötərizə xaricinə. 17 üzərinə gəl 8 kök altında 3 D variantı. Növbəti çalışmaya baxaq. Oturacağının tərəfi adı yan tili B-dir. Oturacağı düzgün dörd bucaqlı piramidadır. Bizdən soruşulan onun həcmidir. Yan tili B verilib. Oturacağın tərəfi A verilib. V bərabərdir. S oturacaq vur H. Bir dənə də 3-də 1-imiz var. Yəni 3-də 1 vur A kvadratı. Gəldik. H-da ilişdik. Onda H-ı necə tapacaq? Bir hündürlük yendirsək, diqqət yetirin. Biz necə vurguladıq ki, yan tillər bir-birinə bərabərsə, hündürlüyün oturacağı düşür xarici çəkmiş çevrənin mərkəzinə. Yəni, birləşdirsək A ilə onu,
O böyük yer rol oynayacaq. Kvadratın böyük yeri A kök altında 2 böl 2'de. Yəni A kökdə 2 böl 2'dirsə bu. Gedikdirin, belə bir üç bucaq üstündə işləyəcəyik. Buradan gəlin H-ı araşdıraq. Pifagora görə H kök altında B kvadratı çıx. A kökdə 2 böl A kökdə 2 böl 2'nin kvadratı. Yəni kök altında B kvadrat çıx. A kvadratı bölünsün 2. Gəlin onu da ortaq məxraca gətirək. 2B kvadrat çıx. A kvadratı bölünsün 2. Məxrac və sürəti 2-yə vurub məxracı da irrasionallıqdan azad eləyək. Sürət olur. 4B kvadratı çıx. 2A kvadratı. Hamısını 2-yə vururuq. Böl 4. Düzdür. H da bərabər 4-dən 2 çıxır. Amma həmin o 4B kvadrat çıx. 2A kvadratı qalır kökün daxilində. Gətirib burada hündürlüyün yerini yazacağım. Kökdə 4B kvadrat çıx. 2A kvadratı bölünsün 2. Çox olsa həmin bu 3 bu 2-yə vurulacaq. Olur 6-da 1 A kvadratı kök altında 4B kvadratı çıxılsın. 2A'nın kvadratı. Belə bir cavabımız B oxşur deyəsən. Düzdür B'dir. Cavabımız B'dir. Belə bir sualla rastlaşdım. İndi kimi izahat verdiyim sualların hamısı qəbula düşən suallardır. Və yenə də düşmə ehtimalları ola biləcək tipli suallardır. Ona görə hamısında diqqətli olun. Düzgün dörd bucaqlı piramidanın yan tili oturacaq müstəvisi ilə 45 dərəcəli bucağını da gətirir. Bana söhbət gedir bu bucaqdan. Onu da S ilə onu birləşdirsəm, alınmış üç bucaq növünə görə bərabər yanlı düz bucaqlı üç bucaq olacaqdır. Bizdən soruşulur onun müstəvi bucağını, təpədəki müstəvi bucağını tapın. Yəni, söhbət gedir bu bucaqdan. Həmin bu təpədəki müstəvi bucağını necə araşdıracaq? Baxın, kvadratın tərəfinə A desək, onda belə çıxır ki, A, O, kvadratın oturacağının xaricinə çəkil, yəni kvadratın xaricinə çəkmiş çevirən radiusudur. A kök altında 2 böl 2'dir. Bilirik ki, böyük yer kvadrat A kökdə 2 böl 2'dir. Sarı üç bucaq növünə görə bərabər yanlı düz bucaqlı üç bucaq olduğundan, H da A kökdə 2 böl 2'dir. Onda S, A, orada hipotenuz rol oynuyor. Hipotenuz, katetin, bilirik ki, kökdə 2 mislinə bərabərdir. Bərabər yanlı, düz bucaqlı, üç bucaqda. Yəni, hesabını tapanda A kökdə 2 böl 2-ni kökdə 2-yə vurduqda bu da eləyəcək ilə A. Diqqət yetirin. S A-da A-dır. Bu bərabər yanlı da axı, çünki kvadratda oturacaq. S-də də A-dır. Elə A-də də A-dır. Yəni, 3-ü də A-ya bərabərdir. Markerdən üstündən gedəcəm. S A, S D və A-D. Üçü də A-ya bərabərdir. Növünə görə bərabər tərəflidir. Bərabər tərəfli üç bucağında bütün bucaqları 60 dərəcədir. Bu bucaq 60 dərəcədirsə, onda elə təpədəki müstəvi bucağı 60 dərəcədir. Cavabımız C variantı. Belə bir məsələyə baxaq. ABC, A1, B1, C1 düzgün üç bucaqlı prizmasında AA1 və AB bir-birinə bərabərdir. AB1 diagonalı ilə, yəni bundan, AA1, C1 arasında qalan bucağı tapın. Bunun üçün biz C1 ilə A-nı birləşdiririk. Baxın, yan üstün diagonalı ilə həmin o yan üz arasında qalan bucağı tapmaq üçün onların diagonalları arasında qalan bucağı araşdıracaq. Söhbət gedir bu alfa bucağından. Yəni, işləyəcəyik belə bir sarı üç bucaq üzərində. Bunun üçün tərəflərini A götürsək, çünki bizə verib bütün tilləri bir-birinə bərabərdir. Onda yan üzlər kvadrat olduğundan A, B, 1 kvadratın diagonalıdır. Kvadratın diagonalı tərəfinin kökdə 2 mislidir. Yəni, A, B, 1-də, eyni zamanda A, C, 1-də, A kök altında 2-dir. İndi diqqət yetirin bu sarı üç bucağa. Onu kənardan çəkirəm. Bax, elə bir bura A kökdə 2-dir. A kökdə 2-dir. Aşağı A-dır. Biz bu bucağı tapmalıyıq. Üç tərəfinə görə bucağın tapılışı təbii ki, kosinuslar teoremidir. Kosinus alfa bərabərdir. O bucağa çiçiklərin kvadratları cəmi, yəni 2A kvadratı plus 2A kvadratı, A kökdə 2 ilə A kökdə 2-nin kvadratları cəmi, çıx, həmin bucağın qarşısındakinin kvadratı, bölünsün, 2 vurulsun, A kökdə 2 vurulsun, A kökdə 2 məxrəc edir, 4A kvadratı, sürət edir, 3A kvadratı, cavabımız oldu 4-də 3. Baxıram, bucaqlar sinusdan verilib. Onda kosinusdan da sinus tapırıq. Sinus alfa bərabər kök altında 1 çıxılsın.
kosinus kvadratı alfa, yani kökte 1 çıkılsın 16'da 9. Bu da eləyir kök altında 16'da 7. 7 kalır kök altında, 16'dan 4 çıkır. Alfamız olur arksinus. Kök altında 7 bölünsün 4 ki. Belə bir cevabımız A variantında. Baxaq, növbəti belə bir maraqlı suala. Bu da qəbul edilən suallardan biridir. ABCD, A1B1C1D1 kubunda AC1 diagonalı ilə söhbət gedir bu diagonaldan. BB1C1C üzü arasında qalan bucağı tapmaq üçün həmin üzün diagonalını birləşdiririk. Baxın, tapmalıyıq bu bucağı, həmin bu alfa bucağını. Bunun üçün rəngləyəcəm ki, dəqiq biləsiniz hansı üç bucaq üzərində işləyəcəyik. Həmin bu yaşıl üç bucaq üzərində işləyəcəyik. Həmin yaşıl üç bucağın tərəflərindən biri BC1-dir ki, o kvadratın diagonal, yan üzünün diagonalı rol oynayır, A kökdə 2-dir. Biri C1 adı ki, o öz diagonaldır, kubun diagonalı A kökdə 3-dür. AB-də oturacağı kvadratdır deyə kvadratın tərəfidir, o da A-dır. Üç bucaq növünə görə düz bucaqlı üç bucaqdır, 90 dərəcə B təpəsindədir. Bunu necə tez müəyyən edin? Bax, bu figuru yadınızda saxlasanız, bu kub da ola bilər, düz bucaqlı paralipet de ola bilər. Düz oturacağı dörd bucaqlı olan, kvadrat olan prizma da ola bilər. Sonra hansı figurlarımız ola bilər? Düz bucaqlı paralipet dedik, kubu dedik, oturacağı düzgün dörd bucaqlı prizma olan figurda, baxın, belə bir müstəvi kəsini yadınızda saxlasanız, figur növünə görə düz bucaqlı üç bucaqdır. Və düz bucaq təpəsinin hara düşdüyünü necə biləsiniz? Fikir verin, orada üç təpə nöqtəsi var. İndi onu qaralayacağım burada. 1, 2, 3. Fikir verin, onun ikisi iki nöqtə diagonalın üzərindədir. Düzdür. O üçüncü nöqtə hansı təpədədirsə, orada 90 dərəcə, oradan tapa bilərsiniz. Bəzən olur ki, abituriyentlər qarışdırırlar ki, 90 dərəcə haradadır? Necə müəyyən edək 90 dərəcə hara düşür? Diagonalın üzərində deyil də, digər təpədə olan bucaq 90 dərəcədir. Yəni, növünə görə bu üç bucaq düz bucaqlı üç bucaqdır. Bu bucağı, baxıram, kosinuslar verilibdir deyə, bucağın kosinusuna görə tapıram. Bucağın kosinusu nə idi? Bitişik katetin hipotenuzu olan nisbəti, yəni bitişik katet, bu bucağa bitişik katet A kökdə 2-dir, hipotenuz A kökdə 3-dür, yəni kökdə 2 bölünsün, kökdə 3. İrasiyonluqdan azad etmək üçün də sürət və məxrəcin hər ikisini kökdə 3-ə vururuq. Bu da eləyir, kökdə 6 bölü 3, alfa da bərabərdir, arq kosinus, kök altında 6 bölünsün, 3. Belə bir cavabımız D variantında. Gəldik. Belə bir düzgün altı bucaqlı piramidaya. Piramidanın oturacağının tərəfi 5-dir. Yan tillər oturacaq müstəvisi ilə 45 dərəcəli bucağını da gətirir. Tez fikir formalaşmalıdır. Dərsin başlanıcında sizə belə bir cümlə işlətdim ki, əgər yan til söhbəti varsa, hündürlüyün oturacağı düşür, harici çəkimi çevirən mərkəzdən, düzgünlərdən söhbət gedir. Yan til apofem söhbəti varsa, oturacaqdakı 200-lü bucaq söhbəti varsa, və yaxud da ki, yan üzünü oturacaq müstəvisi ilə mənə gətirdiyi bucaq söhbəti varsa, bərabərdir söhbəti varsa, hündürlüyün oturacağı düşəcək daxil çəkmə çevirənin mərkəzdən. Burada A, o böyük yer rol oynayır, düzgün altı bucaqda da böyük yer elə A-ya bərabərdir, yəni 5-dir. Sonra nə verdi bizə? Bir də bu bucaq verilib 45-dir. Elə bu kifayətdir ki, hündürlüyü tapaq, işləyəcək belə bir 3 bucaq üzərində, bu 3 bucaq üçün AO bərabər OSA, çünki növünə görə bərabər yanlı, düz bucaqlı, üç bucaqdır. O da 5-dir və də bərabər 3-də 1, əs oturacaq, vurhar. Gəldik, 6 bucaqlının sahası 3, A kvadratı kökdə 3 bölü 2, 3-də 1 vur, 3, A kvadratı kökdə 3 bölü 2, əzbərinizdə olmalıdır bu düstur, bilinç dəfə təkrarlayın. Mən buradan 6 bucaqlının düsturlarını yazacağım ki, %100 bilməli olduğunuz düsturlar bunlar olmalıdır. Bunları bilməsəz, bu həcimləri falan piramida məsələsində girişə bilməyəsiz. Hündürlüyü də elə 5-dir. Demək, 3-lər ixtisar getsin. A 5-idir 25 kökdə 3 böl 2. Bir də vurulsun 5, bu da eləyir 125 kök altında 3 bölünsün 2. Cavabımız
Y variantı. Baxın, düzgün altı bucaqlıya ait bunları mütləq də biləsiniz. Hansı düsturlardır? Perimetri altı adı. Xarici çəkimi çevirən radiusu adı. Daxili çəkimi çevirən radiusu A kökü altında 3 bölü 2-dir. Xarici çəkimi çevirən radiusu böyük diagonalın yarısıdır. Daxili çəkimi çevirən radiusu kiçik diagonalın yarısıdır. Böyük diagonalı 2 adı. Kiçik diagonalı A kökü altında 3-dür. Sahası 3, A kvadratı kök altında 3 bölünsün 2-dir. Əgər ki yadınızdan çıxsa saha düsturu, bir üsulda deyim yadda saxlayasınız, düzgün altı bucaqlının mərkəzini təpə nöqtələri ilə birləşdirdikdə 6 dənə bərabər tərəfli 3 bucaq alınır. Bərabər tərəflinin sahası bu deyilmi? A kvadratı kökü 3 bölü 4-dür. Burasız 6-ya. O da eləyəcək 3 A kvadratı kök altında 3 bölü 2. Bu düsturla da yadda saxlaya bilərsiniz. Belə bir məsələyə. Tili A olan kubun diagonalından onu kəsməyən tilə qədər məsafəni tapın. Yaxşı. Olsun, kubun diagonalı bizə nə deyilir? Kubun diagonalından onu kəsməyən. Kəsməyəni necə tapasınız? Birinci kəsənləri diqqətinizə çatdırmaq istəyirəm. Baxın, AC1-i kəsən. Üstdən markerlə gedəcəm, sonra onu itirəcəm. Üstdən qara çəkdiklərim ki var. Fikir verin, 3 dənə budur. Buradan çıxış eləyirəm. Bir də 3 dənə diqqət yetirdiniz, budur. Fikir verin. Sonra üstdən xəttlə qoyacağım ki, biləsiniz. Yəni, 1, 2, 3 buradan, 1, 2, 3 də buradandır. Bəs kəsməyən hansıdır? Kəsməyən tilə qədər məsafə deyəndə, yəni bu. A1-də, həmin bu diagonalların kəsmə nöqtəsindən, bura deyək 1, O nöqtəsi. O-dan üzə qədər bir perpendikulyar indirib, gətirib bu cür birləşdirirəm. İşləyəcək belə bir üç bucaq üzərində. Diqqət yetirin, həmin bu düz xətlər CD ilə AC1 düz xətləri çarpaz düz xətlərdir. Çarpaz düz xətlər arasındakı məsafə onlardan birindən digərinə indirilmiş perpendikulyar ki var. Baxın, birinin ortasına aparıb digərinin orta nöqtəsi ilə birləşdirəsiniz. O çarpaz düz xətlər arasında qalan məsafəni tapmaq üçün. Demək, A, K deyək də. AK və KM ikisi də kubun. Çünki diagonalların kəsişmə nöqtəsindən istənilən üzə qədər məsafə A, K1 bərabər deyilə, K1M-ə ikisi də tərəfin yarısına bərabərdir. Burada A bölü 2-dir, burada A bölü 2-dir. Yaşıl üç bucaq növünə görə bərabər yanlı düz bucaqlı üç bucaqdır. AM orada hipotenuz rol oynayır. Katetin kökdə 2 mislinə bərabərdir, yəni A kök altında 2 bölünsün, 2-yə bərabərdir. Baxaq, növbəti belə bir tapşırığımıza. Düzgün dörd bucaqlı piramidanın yan tili A-dır və oturacaq müstəvisi ilə alfa bucağı əmələ gətirir. Oturacaq müstəvisi ilə alfa bucağı əmələ gətirir deyəndə, baxın, yan til A-dır. Yəni, böyük yerindən birləşib bir alfa bucağı əmələ gətirir. Piramidanın həcmini tapın. Həcm üçün yadımıza salaq. Bizə nə lazımdır? 3-də 1. S oturacaq vurhaş. Yəni, mən oturacağın sahasını bilməliyəm, hündürlüyü bilməliyəm ki, vurub bölə 3-ə olsun həcm. Bunlardan heç birini bilmirik. AO diagonalı yarısıdır. Burada D bölü 2-dir. Bu da H olsun. Baxın, işləyəcək belə bir üç bucaq üzərində. Bu üç bucaq üçün baxın, nə H-ı bilirik, nə də D bölünsün 2-ni bilirik. Amma sahəni kvadratın sahəsinə, diagonalın kvadratının yarısına görə tapacaqdır. Kvadrat bölü 2 vurhar. Gəlin, bu bucağın həm sinus, həm kosinusun tərifini tətbiq edib deyilən H-ı tapaq. Kiçik katetin hipotenuza nisbəti bilirik, bucağın kosinusudur, düzsün mü? Yəni, D bölü 2-nin A-ya nisbəti bucağın kosinusudur. Bir də vurguluyuram. AO kiçik katetdir, SA hipotenuzdur. Kiçik katetin hipotenuza nisbəti bucağın kosinusudursa, D bərabərdir 2A kosinus alfa. Bucağın sinusu
qarşıdakı katetin hipotenuza olan nisbətidir. Yəni, S onun A S nisbəti bərabərdir sinus alfa. H bölünsün A bərabərdir sinus alfa atsa H-mız da olur. A sinus alfa. Götürüb düsturda yerini yazaq. V bərabərdir 3-də 1 vur. D kvadratımızı eləyəcək. Baxın, deyimiz buydu. 4 A kvadratı kosinus kvadratı alfa bölünsün 2. Vur hündürlüyümüz A sinus alfa. Bu da bərabərdir 2-nin 1-i ilə. Bu 4-ün 1-i ixtisar getsin. Burada qalsın bir dənə 2-miz. Geriyə qaldı 3-də 1 A kubumuz var. 2 sinus alfa kosinus kvadratımız var. Bu da bərabərdir 3-də 1 A kubu. Həmin bu 2-ni, sinusu və kosinusun 1-ini götürüb sinus 2 alfa kimi yığaq. Bir dənə də kosinusumuz qalacaq. 3-də 1 A kubu sinus 2 alfa kosinus alfa. Cavabımız C variantı. Baxaq, növbəti belə bir tapşırığa. Düzgün altı bucaqlı piramidanın həcmi verilib 4 kök altında 3-dür. Və 4 kökdə 3-dür. Oturacağının tərəfi 2-dir. Bizdən yan tili soruşulur. Yan tili söhbəti varsa, işin içində bir böyük yerimiz vardır. Yəni, A oyumuz var. A o böyük yer rol oynayır. Elə tərəfinə bərabərdir. Yəni, 2-dir. Biz həcmi tapsa, həcmin içindən hündürlüyü tapsaq, oradan yan tilin uzunluğunu tapacaq. Yəni, bu üç bucaq üzərində işləyib sonra oradan elə araşdıra bilərik. Həcmi 3-də 1, S oturacaq vurulsun, H bərabərdir 4 kökdə 3-dür. Oturacaq 6 bucaqlıdır, 3 A kvadratı kökdə 3 bölünsün 2, bərabər 4 kökdə 3-dür. Baxırıq, burada bir kökdə 3-lərimiz gedir, sağ-sol kökdə 3-lər gedir. A 2-dir deyə, bir dənə də H-mız burada qaldı, onu da yazaq. A-mız 2-dir yerinə yazsaq. 4 böl 2 H bərabər 4-dürsə, H da bərabərdir 2-yə. Əgər hündürlüyü 2-dirsə, Pifaqor teoreminə görə eli tapacaq. Kök altında 2 ilə 2-nin kvadratları cəmi. Və yaxud da ki, bərabər yanlı düz bucaqlı üç bucaqdır. Hipotenuz katetin kökdə 2 mislinə bərabərdir. Cavabımız C variantı. Hələlik bugünən bu qədər. Növbəti video izahda mən sizə çox üzlər mövzusuna aid ulduzlu tapşırıqların izahlarını paylaşacağım. Onlara baxmağınızı tövsiyə edirəm. Çox şey öyrənəcəksiniz. Hələlik sağ olun. Gələn video izahlarda görüşərik.